Salam dəyərli kimya bəstəkarları, kimya öyrənənlər, şagirdlər, abituriyentlər, müəllim işə qəbulu və sertifikasiya imtahanına hazırlaşan dəyərli üzvlərimiz. Sizinlə bugün mövzu qiymətləndirmə testləri 9 məhullar mövzusunda C30 qəbul tipli testlərin izahına baxmaqda davam edirik. Beləliklə ilk sual. 400 qram 25%-li şəkər məhulunda 100 qram şəkər həll edilir. Alınan məhulda həll olan maddənin kütlə payını faizlə müəyyən edin. Demək, ilk öncə biz baxmalıyıq ki, bizim birinci məhlumumuzda həll olan şəkərin miqdarı nə qədər imiş? Faiz göstərən onun hissəsində həll olduğu maddənin miqdarını göstərir ki, beləliklə 400 qram 100%-dirsə, tapmalıyıq ki, 25% nə qədərdir? Buradan məlum olduğu kimi 100-lə 25 ixtisar gedir. Qalır 4 dəfə, 4 ilə də 400 ixtisar getsə, x-in buradan 100 olduğunu müəyyən etmiş olarıq. İndi isə yeni məhlumumuza şəkər əlavə olunur. Fərz eləyək ki, bizim bu məhlumumuz idi. 400 qram idi. Və bunun içərisində 100 qram da şəkər əlavə edirik. Nəzərə alaq ki, bunun da tərkibində 100 qram şəkər var idi. Çünki 25%-li məhlul idi. Və həll olmuş maddənin yeni kütlə payını tapmaq istəyirik. O halda düsturumuzda yazarıq. Maddə əlavə eləyəndə M maddə üstə gələk yeni əlavə olunan, yəni MX maddəsini gələrik M məhlul üstə gələk əlavə olunan şəkərin miqdarını. Vurarıq 100-ə. Bu düsturda tətbiq edərək maddəmiz əvvəl 100 idi. Üzərinə gələrik 100 yeni əlavə olunan şəkər. Bölərik məhlul 400-ü üzərinə əlavə etdiyimiz şəkərin miqdarı hesabına məhlulun kütləsi. Və buradan alarıq, 100%-a vurub, taparıq. Belə ki, maddə üstə məhlumumuzun tərkibində 200 qram maddə var idi. Ümumi məhlumumuzun kütləsi artdı, 500 oldu. Vurduq burada 100%-a ki, kütlə payını tapmış olaq. Yeni kütlə payını. İxtisar getsə, 100-lə 500 burada, 300-ü 5-ə bölsək, alarıq 40%. Demək, bizim yeni alınan məhlumumuzundakı kütlə payı 40% olacaqdır. Yəni, B bəndi. Keçid alır ikinci sualı. Bizə iki müxtəlif kütləli və müxtəlif faizli qalium hidroksid məhlulları verilib və qarışdırılıb. Bizdən soruşulur ki, yeni alınan maddədə X nə qədər olar kütlə payında faizli. Və bizdə burada X faizli, yəni maddənin faizini tapmaq lazımdır. Gəlin tapaq. Görürük ki, burada kütlə birində M1-dir, digərində isə kütlə M2-dir. Və faizimiz də biri omega 1-dir, digəri omega 2-dir. O halda biz omega 3-ü tapmalıyıq, yəni omega son. Omega son bərabər olar burada. İki müxtəlif fərqdə M1 omega 1 plus M2 omega 2 bölünər M1 plus M2 düsturundan istifadə etmiş olarıq. Və burada, yəni orta faiz kütlə payını tapırıq. Burada M1-imiz 300 vurarıq 15-ə. Üstə gələk 300 vurarıq 20%-ə. Bölərik 200 plus 300-ə. Buradan da alarıq. 215-ə vuranda alarıq 3000. Üstə gələk 320-yə vuranda 6000. Bölərik ümumi məhlulun kütləsinə 500-ə. Və beləliklə 9000 bölünsün 500. Alarıq 18. Deməli, bizim yeni aldığımız kütlü maddədəki kütlə payı olacaqdır 18%, yəni D bəndi. Üçüncü, 300 qram 20%-li və 100 qram 40%-li məhlulları qarışdırdıqda alınmış məhlulun qatlığını hesablayın. Eyni bu tip məsələdəndir, sadəcə burada qrafik ifadə ilə verilmişdir, burada isə sadəcə sözlü ifadədə verilmiş. Yenə eyni düstur tətbiq edəcək, omega son bərabərdir. M1 omega 1, üstə gələk M2 omega 2. Bölünsün M1 plus M2 düsturunu. Və burada bizim M1-imiz 300-dür, M2-imiz isə 100-dür. Omega 1-imiz 20%-dir, omega 2-imiz isə 40%-dir. Yerinə qoyuruq. 300 vurulsun 20, üstə gələk 100 vurulsun 40. Bölərik 300 üstə gələk 100. Və buradan alarıq. 300-ü 2-yə vuranda 6000. Üstə gələk 140-a vuranda 4000, bölərik 400-ə məhlulun kütləsinə. Buradan da alarıq 10000, bölünsün 400, ixtisar gedəndə 100-ü 4-ə böləndə 25%-lə. Mən bunu birbaşa da həll edə bilərəm dəyərli izləyicilərimiz, amma bilirəm ki,
Bu videoları adi məktəblərimiz, 7-ci sinif məktəblərimizdən belə izləyənlər var. Ona görə də daha da sadələşmiş şəkildə izah eləməyə çalışıram. 4-cü sual. A qram duzu 1 qram suda həll etdikdə doymuş məhlul alınır. Belə məhlulda 1 litr suya neçə qram duz uyğun gəlir? Bildiyiniz kimi, həll olma əmsalının düsturu, yəni KH, yəni maddələrin həll olma imkanı M maddə bölünsün. Həll edicinin həcmi V həll edici burası 1000'dir. Və bilirik ki V həll edici bərabərdir M suya. Ona görə də bizdə məyər ki onda bu düsturu biz belə də yazmış ola bilirik. KH bərabərdir M maddə bölünsün M su vurmayın. Və bizim şərtimizdə də əsasən A qram duzumuz A maddənin yerində yazarıq. B qram suda böləlik B vurarıq 1000'ə. Ki bizim düsturumuz A vur 1000 bölünsün B 4-cü A bəndi olacaqdır. Keçid alırıq növbəti 5-ci sualı. 200 qram 20% duz məhlulu üzərinə həmin duzdan 40 qram əlavə etdikdə doymuş məhlul alınmışdır. Bu duzun həll olma əmsalını qram bölünsün litrli hesablayın. İlk öncə bizim verilib bizə məhlul və onun kütlə payı verilib. Bizim məhlulumuz nə qədərdir? N məhlulu bərabərdir 300 qram. 300 qramın 20% duzdursa, onu da tapaq ki, 200-100%-dirsə, 20% nə qədərdir? Buradan da tapırıq ki, bizim 40 qram maddəmiz var. Məyər ki, 40 qram maddəmiz var, burada nə qədər su olar? 300 qram məhluldan çıxarıq 40 qram həll olmuş maddəni, taparam ki, 160 qram su var imiş. Demək, bizim ümumi 300 qram məhlulumuzun tərkibində 160 qram su, 40 qram isə maddə vardır. İndi isə bizə deyir ki, 40 qram duzdan əlavə etdikdə. Məyər 40 qram duzdan əlavə edilibsə, onda duzun üzərinə 40 qram gələrik, alarıq 80 qram. Suyun miqdarı isə dəyişməz, 160 qram su qalar. Və KH-ın düsturunu da öncədən sizə burada bildirdik. M maddə bölünsün, M su vursa 1000 şəkildə də hesablaya bilərik. O halda KH bərabərdir 80 qram. Duzu bölərik suyun kütləsinə 160-a, vurarıq 1000-ə. Burada 160-dan 82 xisar gedir 2-nin 1-ə, buradan alarıq 500. Yəni bizim sualımızın cavabı oldu 500 qram bölünsün litr, yəni D bəndi olacaqdır. Keçid alırıq 6-cı suala. Təzyiqi artırdıqda hansı sıradakı maddələrin suda həll olması artır? Bildiyiniz kimi təzyiq artdıqda qazların suda həll olması artır. Deməli, bizə verilən variantlarda aqreqat halında qaz olan maddələr seçmək lazımdır. Metal birləşmələrinin əksəriyyəti bərk haldadır. O halda natrium xloru, burada A bəndinə silirik, sin xlorudu, natrium xlorudu silirik. Və burada şəkər, deyəndə qlukoza, karbohidratlar sinifinin nümayəndəsi qlukoza da bərk haldadır. Ona görə də bizə doğru cavab yalnız Y bəndidir. Kükürt qazı, karbon qazı və oksigen qazı. 7-ci suala keçid alırıq. 200 qram 50%-li kalium nitrat məhluluna 100 qram kalium nitrat əlavə edilmişdir. Məhlulun qatlığının 50% olması üçün bu məhluluna neçə qram su əlavə edilməlidir? Gəlin baxaq, dəyərli izləyicilərimiz. Demək, bizim 200 qram məhlulumuz var. Yazırıq ki, M məhlul bərabərdir 300. Məyər ki, bunun 50% kalium nitratdır. Bu o deməkdir ki, 200-100%-dirsə, məhlul həmişə 100% olur. 50% X. X-i buradan taparıq ki, 100 qram kalium nitrat vardır. Deməli, bizim 200 qramın tərkibində 100 qram nitrat vardır, 100 qram da su vardır. Bizə deyir ki, indi 100 qram da nitrat əlavə olunur. Məhlulun əvvəlki kimi 50% olması üçün bu məhlula neçə qram su əlavə olmalıdır? Nə qədər duz əlavə olunursa, o qədər də demək su əlavə olmalıdır ki, bərabər kütlə miqdarında olsun. O halda onda 100 qram da su əlavə etmiş olarıq, çünki 50% yarısı deməkdir. Onda cavabımız nə olacaqdır? A bəndi. Keçid alırıq növbəti 8-ci suala və dəyərli izləyicilərimiz bu bir yolu idi. Amma 7-ci sualı istərsəniz də sizə ikinci yolunu da təqdim etmiş ola bilərəm. Deməli, bizdə ilk öncə 50%-ni tapanda bilirik ki, burada 100 qram maddə vardır. Onda yazarıq bu düstur ki, əvvəlki kimi 50% olsun deyə 50% bərabər olar. 100 qram əvvəl maddəmiz var idi. Üstünə 100 qram əlavə olunmuş duz gəldi. Məhlulun üzərinə nə qədər su əlavə olunmalıdır? Deməli, 300 qramın üzərinə 100 qram əlavə olunanda maddə məhlulumuz yenə artmış idi. Plus x su əlavə olunan su, x su əlavə olunur. Vurursun 100%-ə. Buradan 100 ilə 50 xisar gedərdi. Qalardı burada 2.
O halda 300 plus x su beraber olardı. Sürətlər toplasaq 300 vurulsun 2. Buradan da 300 plus x su beraber olardı 400. X suyu da buradan tapanda yeni de 400'dən çıxarıq 300'ü alarak 100. Yəni düstur yoluyla da həll etmiş olduq da yeni de cevabın 100 olduğunu tapmış ola bilərdik. Keçid alır 8-ci suala. Dəmir iki xlorid, oksigen qazı, kalium sulfat maddələrin həll olmasına temperaturun artırmasına necə təsir edir? Bildiyiniz kimi, bərk halda olan əksər maddələrin bərk halında temperaturu artırdıqda həll olması artır. Yenə də deyirik, əksər istisna olan maddələr də vardır. Bəzi nitrat duzları suda həll olunduqda əksinə endotermik prosesdir. Və endotermik proses olduğunda bərk maddələrin həll olması, temperaturu artırdıqsa həll olması artır. Hansı ki duzların həll olması əksinə eksotermikdir, həmin prosesdə temperaturun artırılması onların həll olmasını azaltmış olur. Ona görə də əksər duz sözünü əlavə edirik bura. Əksər duzlarda deməli temperatur artdıqca həll olması artacaqdır. Həll olmanın da temperaturdan artmasının səbəbi yenə də dediyim kimi həll olmanın eksotermik və yaxud da endotermik olmasından asılıdır. Bərk maddələrin əksəriyyəti suda həll olduqda endotermik proses olduğundan temperatur artdıqca onların həll olması artır. Qazların isə həll olması suda eksotermik olduğunda ona görə temperaturun artırması onların həll olmasını azaldır. Ona görə də artır variantında olacaqdır 1 və 3, azalır variantı olacaqdır 2, yəni qaz halında olduğu üçün. Deməli, ferrum klorid, kalium sulfat bərk halındadır, ona görə artır, oksigen qaz halındadır deyə ona görə azalır. Ona görə doğru cavab 8-də C bəndidir. 9-cu sual. Məhullarda həll olan maddə kütlə payının artma ardıcılığı ilə düzün. Biz bunu 3 yolla həll edə bilərik və yaxud da 2 yoluna. Mən sizə 2 yolunu təqdim edeyim. Birinci yolunu nisbətlərlə. 10 qram şəkər 40 qram suda həll olur. Gəlin baxaq. 10-un 40-a. İxtisar eləsək, qalar 1-in 4-ü. 20 qram şəkərin 60 qram suda həll olmasında 20 ilə 60-ı ixtisar geçsə ilə 20-yə gedər, qalar 1-in 3-ü. 3-cü nisbətdə isə 10-un 90-adı, 10-a ixtisar gedər ki, qalar 1-in 9-u. Burada su olan hissə, kəsir hissə olduğundan, daha doğrusu bölünən hissə olduğundan və burada kütlə payının artması ardıcılığı bildiyiniz kimi sürətləri eyni olan, məxrəcləri isə fərqli olan kəsirlərdə məxrəci kiçik olan kəsir böyük sayılır, məxrəci böyük olan kəsir isə kiçik sayılır. O halda burada kütlə payı ən az 3-dədir, ən çox isə 2-dədir. Artma ardıcılığını soruşduğu üçün, deməli 3 1 və 2 olacaqdır. 3, 1, 2 variantı Y bəndindədir. Ona görə də biz Y bəndini seçmiş oluruq. Digər ikinci versiya isə həll kütlə payının düstur əsasında da tapa bilərik. Omega 1 bərabərdir. Məhlulun kütlə payını tapmaq üçün həll olan maddənin miqdarını məhlulun kütləsinə bölürük. Yəni, şəkər plus suyun miqdarını 50-yə. Vururuq 100-ə. Buradan da alırıq. 100 ilə 50 qədər ixtisarı 2 alaraq 20%. İkinci, omega 2 bərabərdir. Həll olan maddəmizin miqdarı 20 qramdır. Məhlulun kütləsi isə 20 plus 60, yəni həll olanla həll edicinin bir yerdə miqdarı vurulur 100-ə. Buradan da alaraq ki, 20 bölünsün 80, vurulsun 100. Burada 80 ilə 20 ixtisar gedir, qalır 4-də 1. 100-ün də 4-də 1 hissəsi olur 25%. Və üçüncü omega 3 bərabərdir. 10 qram bölünsün məhlulun kütləsi 10 plus 90 100 ilir. Vururuq 100-ə. 100 ilə 100 ixtisar gedir, qalır 10%. Yenə də bu cür də tapmış olsaq dəyərli izləyicilərimiz, gördüyünüz kimi ən kiçik kütlə payı omega 3-dədir. 10, 20, 25, yəni 3-cü, 1-ci və 2-ci sırada artır. Yəni də 3, 1, 2 sıra Y bəndi olacaqdır. Keçid alırıq növbəti sualımıza. Keçid alırıq 10-cu suala. Hansı halda 15%-li kalium AH məhlulunun qatlığı artar? Bilirsiniz ki, məhluluna qatlıq verən orada həll olan maddənin miqdarıdır. Məyər ki, qatlığı artar soruşur, demək kalium hidroksid əlavə etdikdə təbii ki, kütlə payı artacaqdır.
Su əlavə etdikdə isə məhlul durulaşdığından kütlə payı azalacaqdır. 25% kalium OH əlavə etdikdə bəli, çünki özündən kütlə payından daha yuxarı qatlıqlı məhlul əlavə etdikdə kütlə payı artacaqdır. 1 və 3 olacaqdır doğru cavab, yəni 10-cu sualın doğru cavabı A bəndidir. 11-ci sual 45 gram suda 5 gram natrium hidroksidi həll edilmişdir. Məhlulun qatlığını faizlə hesablayın. Qəbula düşmüş suallardan biridir. Kifayət qədər də asan sualdır. Məhlulun qatlığını kütlə payını ifadə edəndə omega bərabərdir. M maddə bölünsün M məhlul, yaxud da ki, su ilə maddə verilibsə M maddə plus M su vur 100. Burada yerinə qoyarıq. 5 bölünsün 5 plus 45 vurulsun 100. Əminəm ki, mənimlə paralel artıq cavabı baxan kimi bilənlər oldu. 5 bölünsün 50 vur 100. 2 buradan alarıq 10%-li. Dəyərli izləyicilərimiz, bu arada deyərsiz, nasan sualda müəllim izahı 2% qədər geniş verdi. Çünki, yenə də dediyim kimi, bizim izləyicilərimizə məktəblərimizdə baxır. 12-ci sual. Hər hansı duz məhlulunun faizlə qatlığını 2 dəfə azaltmaq üçün hansı əməliyyatları ayrı-ayrılıqda aparmaq lazımdır? Qatlıq nə zaman azalar? Təbii ki, orada məhlulun kütləsi artanda və nəyin hesabını artanda? Suyun hesabını artanda. Və bu, eyni bir məhluldan söhbət gedirsə, biz bu düsturumuzu yadımıza salmalıyıq. M1 omega 1 bərabərdir M2 omega 2. Və məhluldakı suyun yarısı qədər su əlavə etmək lazımdır. Məhluldakı suyun yarısı qədər deyil, məhlulun özü qədər su əlavə etmək lazımdır. Ona görə də bir yanlışdır. Məhluldan həll olmuş maddənin yarısını çıxarmaq lazımdır. Xeyr, biz bunu əyanı üzərində də tətbiq eləyəcəyik, görəcəyik ki, doğru deyildir. Məhlulda həll olmuş maddənin yarısı qədərini çıxartdıqda nümunə misalında göstərəcəm sizə. Məhlulun kütləsi qədər su əlavə etmək lazımdır. Bu doğru cavabdır. Yalnız 3 götürəcək doğru cavabı. İndi isə misalın üzərində aydınlıq gətirək. Gəlin ən sadə 100 qram 10%-li məhlul götürək. 100 qram 10%-li məhlul. Bizim M1-imiz olsun, məhlulumuzun kütləsi 10. Omega 1-imiz olsun 100. O 10%-li. Və 2 dəfə azaltmaq deyir isə, deməli, məhlulun kütləsi də omega 10% 2 dəfə azalmalıdır, yəni 5% olmalıdır. Onda omega 2-miz bərabər olsun 5%. Məhlulun kütləsini bilmək x yazaq. Əgər 100 qram 10%-li məhlul deyir isə, onda burada nə qədər su olar? 90 qram su, 10 qram maddə olar, doğru mu? Bunun üzərində müəyyən etmiş olaq. Bizə deyir ki, məhluldakı suyun yarısı qədər su əlavə etmək lazımdır. Onda M1 omega 1 bərabərdir M2 omega 2 düsturuna əsasən 100 vurulsun 10 bərabər olmalıdır M2 vurulsun omega 2 5. M2-nin də yerində faiz azalıbsa deməli məhlul üzərində baxmalıyıq ki, deməli əlavə etməkdən gedir burada. 100 üstə gələk x kimi götürək. Onda 100 vurulsun 10 bərabər olar 100 plus x. Burası 5. Burada 5 ilə 10 ixtisar gedir. Alasın 2. 200 bərabərdir 105. Deməli, 200 bərabər olar 105-ə. Plus x-a daha doğrusu 105 deyil. 100 plus x-a. X-ı buradan tapmış olarıq ki, 100. Deməli, bura əlavə olunan suyun miqdarı məhlul qədər olmalıdır. Yəni, suyu qədər deyil. Su qədər olmuş olsaydı, onda 90 qram su əlavə olunardı burada. Göründüyü kimi, heç də 90 qram su olmadır, 100 qram oldu. Ona görə də bu cavabımız doğru deyildir. Keçirik ikinci. Məhluldan həll olmuş maddənin yarısını çıxarmaq. Fərz eləyək ki, bizim məhlumuz 100 qram idi. Orada 10 qram maddə vardır. Gəlin, bu 10 qram maddənin yarısını çıxardaq. Elə bu məsələnin üzərində sizinlə işləmiş olaq. Belə ki, bizim demir ki, kütlə payını 2 dəfə azaltmaq istəyirik. Yəni, 10%-lini etməliyik 5%. 5%-li məhlul almaq üçün biz maddənin yarısını çıxartmış olsaydıq, yəni 10-dan çıxardıq 5-i, bölərdik, məhlulun kütləsi nə qədər olardı? 5 qram maddəni çıxartmış olsa, onda məhlulun kütləsindən 5 qram azalacaqdır. Onda olacaqdır
95 qram ya da 100-dən də 5 çıxacaqdı. Vuracaqdı 100-ə. Buradan alardıq. Görək düz alardıq mı? 5% almaq istəyirik. Buradan 5 qram alınıb, 5-i 95-ə bölüb, vurub 100%-ə vursa, heç də 5%-ni almarıq. Əslində, 5%-dən daha çox miqdarını alarıq. Belə ki, 95-lə 5 ixsar getmiş olsa, alarıq burada 19-da 1, 100-ü də 19-a böləndə heç də 5%-ni almış olmarıq. 5-dən daha çox alarıq. Təqribən 5 tam, alarıq 5 tam %26% və s. belə davam etmiş olarıq. Ona görə də bizim bu variantımız da doğru deyildir. Yalnız məhlulun kütləsi qədər su əlavə etmək, yəni yalnız 3 oldu. Davam edirik 13-cü suala. Deməli, 13-cü sualda bizə belə bir qav verilmişdir. Qavda maddələrin verilmiş həlledicilərdə, yəni suda həll olma miqdarı verilib, tıxaclarla göstərilib. 1, 2, 3-cü hissələrdən ibarətdir. 3 bölməyə bölünmüş qabın hər bir hissəsində müəyyən miqdar X maddəsi həll edilir. Tıxaclar açıldıqdan sonra hansı hissədə məhlulun qatlığı artar? Gəlin baxaq, 46-yı 25-ə böləndə, 150-yi 100-ə böləndə 92-yi 50-yə fikir vermiş olsaq ki, burada suyun miqdarı 2 dəfə artıb, maddənin də miqdarı 2 dəfə artıb. Təqribən 1-in 1-ə nisbətə yaxındır. Burada isə, daha doğrusu 1-in 2-yə nisbətə yaxındır. 150-ni 100-ə böləndə 1,5 eləyər, 46-ni 25-ə böləndə 2-yə yaxın rəqəm alınır. Eləcə də 92-yi 50-yə böləndə 2-yə yaxın rəqəm almış olar. Burada fikir versək, harda qatlıq daha çoxdur? Təbii ki, 1 və 3-də. Harda qatlıq azdır? Nisbətən 2-də. Ona görə də tıxaclar açılanda hansı tərəfdə məhlulun qatlığı aşağıdırsa, orada qatlıq artar. Burada qatlıq artar deyirsə, o zaman doğru cavab yalnız 2 olacaqdır. Yəni, cavab B bəndi olacaqdır. Davam edirik 14-cü sualla. 14-cü sualda deyir ki, 300 qram 20%-li duz məhlulunu 10%-li etmək üçün məhlulu əlavə edilməlidir. Fikir veririk ki, kütlə payı 20%-dən 10%-ə düşübsə, deməli, məhlul durulaşıb. Durulaşıbsa, ora su əlavə edilməlidir. Mütləq duz variantlarını variantdan silirik, yalnız su variantlarını saxlamış oluruq. Nə qədər su əlavə edildiyini bilmək üçün düsturumuzu yada salaq. M1 bölünsün M2 bərabərdir, omega 2 bölünsün omega 1. Demək, bizim M1-imiz 300 idi. 300 bölünsün. Su əlavə edilməni məlumdur. 300 plus x yazırıq. Bərabərdir. Omega 2-miz 10%-dir. Omega 1-miz isə 20%-dir. Buradan ixtisar eləsək, alarıq 300 bölünsün. 300 plus x. Burada 2 qalır. Burada 1. Bərabər olar 2-də 1. Buradan da 300 plus x bərabər olar 2-ni vurarıq 300-ə, eləyər 600. Yəni, x bərabərdir. Buradan alarıq 300. Başqa sözlə, bizim burada məhlulun kütləsi qədər su əlavə edərək kütlə payının 2 dəfə azaldılmasına nail olmamız, deməli, məhlulun kütləsi qədər suyun əlavə edilməsi idi ki, bu məsələ üzrə də bir daha təsdiq etmiş olduq. Deməli, 14-cü sualın doğru cavabı C bəndi olacaqdır. Keçid alırıq 15-ci suala. 20%-li məhlul almaq üçün 120 qram duzu neçə qram suda həll etmək lazımdır? Deməli, məhlula kütlə payı verən onda həll olan maddənin miqdarıdır. Ona görə, demək ki, onda həll olan maddənin duzun miqdarı 20% olmalıdır. 120 qram olacaq 20%. Suda həll etmək soruşursa, demək, məhlulun 20%-i onda həll olan maddənin miqdarını göstərirsə, 80%-i də onun da tərkibini təşkil edən, məhlulun tərkibini təşkil edən suyun miqdarını ifadə etmiş olar. 20 ilə 80-i burada ixtisar eləmiş olsaq, 4-ün 1-ə qalır. X da burada bərabər olur. 4-ü vurarıq 120-yə, yəni alarıq 4-ü 80. Nə görə də doğru cavab olacaqdır 4-ü 80, yəni D bəndi. Keçid alırıq 16-cı suala. Bizə müxtəlif qablar verilib. Birində sulfat turşusu məhlulu, digərində isə orta fosfat turşusu məhlulu verilib. Məhlulları qızdırdıqda ilk anda onlardan ayrılan X və Y maddəsini müəyyən edin. Bildiyiniz kimi bunlar oksigenli turşulardır. Oksigenli turşuların tərkibini qızdırdıqda, əgər bu maddələr sıxlığı suyun sıxlığından böyüdürsə, ümumiyyətlə H3PO4 həm də bək haldadır. Sulfat turşusunda sıxlığı suyun sıxlığından böyükdür, yağlı təyyar maddədir. Bunları qızdırdıqda ilk öncə onlardan su ayrılacaq. Ona görə də bizdə hər bir məhluda su ayrıldı. Su ayrılanları isə variantımız C bəndi olacaqdır. Əgər burada sulfat turşusu deyil, məsələn, təsvir olunsaydı burada xlorid turşusu məhlulu, bildiyiniz kimi xlorid turşusu oksigensiz turşudur, həm də qazın
Hidrogen xloridin suda həll olması zamanı əmələ gəlir bu cür turşu. Bu məhlulu qızdırdıqda isə bir iç anda hidrogen xlorid ayrılardı. Amma bu məhlullarda isə hər birində qızdırdıqda iç anda su ayrılacaqdır. Ona görə də doğru cavab 16 C bəndə olacaqdır. Keçid alırıq 17-ci suala. 0,5 mol bönsün litr qatlıqlı 400 ml məhluldan neçə mol həll olan maddə vardır? Bu mövzu molar qatlıq mövzusuna aiddir. Burada 0,5 mol bölünsün litr molar qatlığı, yəni C bərabərdir 0,5 mol bölünsün litr verilib bizə. Həcm isə V bərabərdir 400 ml verilib. Göründüyü kimi bizdə burada mol bölünsün litr verildiyindən həcmi də mütləq litrə çevirmək lazımdır. Bu da alınacaqdır 0,4 litr. Maddədə həll olan mol maddə miqdarını soruşursa, nü bərabərdir suala. Yada salaq ki, C bərabərdir nü bölünsün V-dir. Yəni, molar qatlıq məhlulunda həll edicində həll olan maddənin mollarla ifadə olunmuş qatlıq olacaqdır. Buradan da biz nünü tapmış olsaq, C vurulsun V almış olarıq. Bunu da yerinə qoyarıq. 0,5 vurulsun 0,4. Buradan alarıq 0,2. Nə görə də bizim doğru cavab 17 B bənd olacaqdır. Keçid alırıq digər sualımıza. Növbəti sualımız 18-ci sual. 800 ml suda 200 qram kalsium xlorid həll edilmişdir. Alınmış məhlulda kalsium xloridin kütlə payını faizlə hesablayın. Demək, bizə nə verilib? Su. Nə qədər maddə verilib? 200 qram. Omega nəyə bərabərdir? Omega bərabərdir M maddə bölünsün M maddə plus M su. Yəni, məhlulun kütləsinə məhlul da ibarətdə M maddə plus M sudan vurulsun 100-ə. Çox sadə, yəni 200-ü böləcəyi 800 plus 200-ə. Bilirsiniz ki, 1 ml su elə 1 qrama bərabərdir. Vurulsun 100, buradan da alarıq. 300 bölünsün 1000, vurulsun 100. Burada sıfırları xisarlarsa qalarıq 20%. Çox asan, ona görə də 18-ci sualın doğru cavabı A-dır. Şəkərin suda məhluluna şəkər əlavə etdikdə nə dəyişmir? Bildiyiniz kimi, dəyərli izləyicilərimiz, məhlul ibarətdir maddədən, bir də həll edicidir. Əgər biz bura maddə, yəni şəkər əlavə ediriksə, təbii ki, həll edici miqdar dəyişməz. Və suda məhlulundan danışırsa, demək bizim həll edicimiz sudur, demək suyun miqdarı dəyişməz. Doğru cavab olacaqdır. B bəndi, keçid alırıq 20-ci suala. Bizə reaksiya verilib, suyun üzərinə kalium gəlib, kalium hidroksid plus hidrogen qazı çıxıb. Bizə deyir ki, M1 qram kalium, M2 qram suda həll edilərək kalium hidroksid məhlulu hazırlanır. Alınmış məhlulun kütləsi M üçün hansı münasibət doğrudur? Bildiyiniz kimi, burada maddəmiz M1 qram kaliumdur, M2 qram da sudur. Bizim məhlulumuz isə M-dir. Burada hidrogen qazı ayrıldığından alınmış bizdən məhlulun kütləsi kiçik olacaqdır. M1 plus M2 məhlulunun qarşılığından. Ona görə də bizdə burada doğru cavab yalnız 1-dir. Digər variantlar ola bilməz. Əvvəla qapalı qab olsaydı bərabər olardı. Burada qapalı qab adı çəkməyib. Demək ki, açıq qab da ehtimalı ola bilərdi. Ona görə də yalnız 1. Keçid alırıq 21-ci suala. Kalium xloridin suda məhlulu, suda doymuş məhlulunun qatlığı artar. Doymuş məhlulun qatlığı artar, su əlavə ediləndə xeyr. Kalium xlorid əlavə ediləndə suyu buxarlandırdıq. Deməli, kalium xlorid əlavə ediləndə bəli, qatlıq artacaqdır. Suyu buxarlandırdıqda yenə də qatlıq artacaqdır. Su əlavə ediləndə isə əksinə durulaşacaqdır. Ona görə bir variant ola bilməz. Doğru cavab burada 2-3-dür, yəni Y bəndidir. 22-ci sual 2012-ci ilin qəbuluna düşmüş suallardandır. Eyni temperaturda hazırlanmış doymuş məhlullarda natrium sulfatın və kalsium sulfatın kütlə payları arasında hansı münasibət doğrudur? Natrium sulfat bilirsiniz ki, daha yaxşı həll olur. Kalsium sulfat isə az həll olan duzdur. Ona görə də təbii ki, yaxşı həll olan maddənin doymuş məhlulunda kütlə payı böyük olacaqdır. Ona görə də omega 1 böyük olacaqdır omega 2-dən. Bu da bizdə A bəndinə uyğundur. Ona görə 23-cü sualın doğru cavabı A bəndidir. Keçid alıq 23-cü suala. 300 qram 20%-li məhluldakı suyun yarısı buxarlandırdıqdan sonra neçə qram duz əlavə etmək lazımdır ki, 40%-li məhlul alınsın?
İlk öncə biz verilən maddədəki ilkin məhluldakı maddənin miqdarı haqqında məlumatımız olsun. 300 qram 20%-də 300 qram bizim məhlulumuz idi. 20% maddədir, 80% isə sudur. 300-ün 20%-ni tapaq. 300 100-dürsə 20% x. Buradan taparız ki 60 qram. Deməli 60 qram bizdə maddə varsa 300-dən 60-ı çıxarırıq, suyu taparıq. 300 çıxsın 60 bərabərdir 240 qram su alırıq. Bizə deyir ki indi suyun yarısı buxarlandırmışdır. Deməli 340-ı bölərik 2-yə, çünki yarısı buxarlanıb, alaraq 120 qram su. 120 qram su buxarlandırıbsa bizim indi nə qədər suyumuz qalar? Təbii ki, 240-dan çıxarıq 120 buxarlanmış suyu. Taparaq ki, bizim məhlumuzda indi 120 qram su qalıb. Su qalıb. Və deyir ki, neçə qram duz əlavə etmək lazımdır ki, 40%-li məhlul alsın. Yazaraq ki, 40%-li məhlul almaq üçün omega bərabərdir. Bizim maddəmiz nə qədərdir? 60 qram. 60-ın üzərinə x qram maddə əlavə edəndə bizim məhlumumuz nə qədər alınar? Demək ki, 120 qram su qalıbsa, 120 qram su, plus 60 qram da əvvəldən duz qalmışdı. Plus da nə qədər duz əlavə etməliyik? Çünki nə qədər duz əlavə etsək, məhlulun kütləsi də artar, maddənin də kütləsi artar. Vuraraq 100-ə. Və buradan alaraq 100-lə 40-ı 20-yə xisar gedərik. Burada qalar 2, burada qalar 5. Və buradan tənliyimizi çıxardırıq. 60 plus x vurarıq 5-ə. Alarıq 120 üstə gələk 60, 180. 2-ni vurarıq 180 plus x-ə. Buradan tənliyi həll edərik. 60-ı vurarıq 5-ə. 300 üstə gələk 5x. Bərabərdir. 2-ni vurarıq 180-ə. 360 plus 2x alarıq. Və burada x-ları bir yerə 3x bərabərdir 60 alarıq. X da buradan alarıq 20. Deməli, biz 20 qram maddə əlavə etməliyik ki, məhlumumuz 20%-li məhlul, 40%-li məhlul alınsın. Suyun yarısı buxarlandırdıqdan sonra ona görə cavab 20. Keçid alırıq 24-cü suala. Eyni kütləli 20%-li və 50%-li məhlulları qarışdırılarsa, alınan məhlulda həll olan maddənin kütlə payını faizlə hesablayın. Deməli, 24-cü sualda isə eyni kütləli 20 və 50%-li məhlullar qarışdırılarsa, alınan məhlulda həll olan maddənin kütlə payını hesablayın. Bildiyimiz kimi düsturda M son bərabərdir omega son bərabərdir M1 omega 1 plus M2 omega 2. Əgər kütlələr bərabərdirsə, yəni M1 bərabərdir M2 olarsa, omega sonu tapmış olsa, ədədə ortanı tapmış olaraq omega 1 plus omega 2 bölünər götürülən məhlullardakı kütlə paylarının sayına. Yəni, burada 2 götürdüyündən 2-yə bölərik ədədə ortanı. Bizdə 20 plus 50 omega 1-imiz omega 2 bölərik 2-yə. Buradan da alırıq 35%-li. 20 üstə 50, 70, 72-yə böldüyü 35%-li. Cavabımız oldu 35%. Keçid alırıq 25-ci suala. Suda yaxşı həll olan duzları göstərin. Bildiyimiz kimi, sulfatların əksəriyyət duzları suda yaxşı həll olur. Gümüş sulfat və kalsium sulfat pis həll olur. Barium sulfat, strontium sulfat, radium sulfat, eləcə də qurğuşun sulfatı isə çöküntüdür. Praktik olaraq, yəni həll olmayandır. Digər duzlar isə yaxşı həll olur. Onda bu sırada bizdə yaxşı həll olan duzlar qurğuşun sulfatından barium sulfatı çıxarıq. Qalar burada 1 və 4. Ona görə də doğru cavab olacaq 1 və 4. Keçid alırıq 26-cı sualımıza. Hansı ifadə doğrudur? Oksigenin suda həll olma qabiliyyəti temperatur artdıqca azalır. Bəli, oksigen qaz olduğundan həll olma qabiliyyəti təbii ki, temperatur artdıqca azalacaq. Bildiyimiz kimi qazların suda həll olması eksotermik proses olduğundan onların deməli temperatur artdıqca belə maddələrin həll olması azalar. Ona görə də birinci ifadə doğrudur. Mis sulfat duzunun suda həll olma qabiliyyəti temperatur artdıqca artır. Bəli, bu da doğrudur, çünki bəlkə maddələrin əksəriyyətinin suda həll olma qabiliyyəti endotermik olduğunda ona görə də temperatur artdıqca həll olması artacaq. Yəni, 2 doğrudur. Karbon qazının suda həll olma qabiliyyəti təzyiq artdıqca azalır. Xeyr, qazlar əksinə təzyiq artdıqca həll olması artır.
Ona görə də 3 yanlışdır. Molar qatlam vahidi qram bölünsün litrdir. Yanlışdır. Bildiyiniz kimi molar qatlam vahidi mol bölünsün litrdir. Keçirik 5-ci suala. Məhluldan su buxarlandırdıqda həll olan maddənin qatlığı artır. Bu da məlum məsələdir ki, bəli artacaqdır. Ona görə burada doğru cavab 1, 2 və 5-dir. Keçid alırıq 27-ci suala. Məhullar verilib, onlarda həll olan maddənin qramlarla miqdarı bu məsələdə qəbula düşmüş suallardan biridir. 250-nin 10%-də məhullu, yəni 250-nin 10%-ni tapacağı alacaq ki, 25%, bu da eləcəkdir, deyib bəndi, 1 aiddir, deyib. 150-nin 30%-ni tapacağı, bu da eləcək 45, 2 aid olacaqdır, deyib bəndi. 300-ün 20%-ni tapacaq ki, 40 eləcək, ona görə də doğru cavab 3-də də alacaqdır, yey bəndi. Və beləliklə bizim burada doğru cavabımız 1D, 2B, 3Y. Ona görə də 1D, 2B, 3Y. Keçid alırıq növbəti sualımıza. Bu arada yenə də 7-ci sinifləri nəzərə alaq. 250-ni burada 100% hesablayaq. Onun 10%-ni burada tapmış olaq. Riyazi hissələrdir bunlar. İxtisar geçsə burada X alırıq 25. Ona görə 1-ə aldıq 25. İkincidə 150 100%-dir. 30%-ni tapmış olsaq burada x 0-dan 0 getdi. Burada ona görə də bu 0-la da buradakı 0-ı getsək, x buradan alaraq 45, ona görə 2b bəndi idi. 3-cüdə 300 100%-dir. Biz burada 20%-ni tapmış oluruq. 20% x 100-lə də buradan 300 xərləsək, x də buradan alar 20 çevirərək 40. Keçid alaraq rahatlıqla 28-ci sualımıza və situasiya suallarımız gəlir. Və kimya laboratoriyasında laborantın iştirakı ilə şagirdlər 80 qram natrium hidroksidi 320 ml suda həll etdilər və X işarəsi qoydular. Məhlulun üzərinə 80 qram natrium hidroksidi əlavə etməklə Y doymuş məhlulu aldılar. X işarəsi qoyulmuş məhlulun kütlə payını, faizlə və həllumə əmsalını tapın. Demək ki, bizdə 80 qram natrium hidroksidi 320 ml suda həll etdilər. Demək ki, bizim maddəmiz M maddə burada bərabərdir 80-ə. 320 ml su, bilirsiniz ki, 1 ml su elə 1 qram su deməkdir. Deməli, M suyumuz da bərabər olacaq 320-yə. Və burada kütlə payını 2-ci öncə tapmalıyıq. Omega bərabərdir M maddə bölünsün. M maddə plus M su vurulacaq 100-ə. Buradan da yerinə qoymuş olsaq, hesablayarıq ki, 80-i bölərik 320, üstə gələk 80, vuraraq 100-ə. Buradan da alsaq, 80 bölünsün, 400, vur 100. Buradan da 100-lə ixtisar geçsə 400-də alaraq 20. Deməli, birinci oldu 20%. İkinci, həlluma əmsalına tapırıq. KH bərabərdir. M maddə. Bölünsün. M su vurulsun 1000 idi. Yerinə qoysaq, maddəmiz nə qədər idi? 80. Suyumuz nə qədərdir? 320. Vursaydıq buradan 1000-ə. 320-nə 80 ixtisar gedəndə 4-ün 1-ə. 1000-i 4-ə də alanda 250 alarıq. Demə bizdə ikinci sualda doğru cavab 250 olmuş olardı. 29-cu. Y doymuş məhlunda həll olan maddənin həll olma əmsalını müəyyən edin və doymuş məhlunu almaq üçün məhlunun üzərinə 80 qramda natrium hidroksidi əlavə olmuşdu. Həll olma əmsalı da KH bərabərdir. Yenə də M maddə bölünsün M sudur. Bur 1000-dir. Y doymuş məhlunda əvvəlcə 80 idi. Üzərinə görə 80 qramda maddə əlavə olunub. Suyun miqdarı isə dəyişməyib 320 idi. Vuraraq 1000-ə. Buradan alaraq 160 bölünsün 320, burasın 1000. Burada 320-nə 160 gedər ixtisara, 2-nin 1-ə. Buradan da alırıq 500. Və keçid alırıq nəhayət 30-cu suala. X məhlunu doymuş hala gətirmək üçün nə qədər su buxarlandırmaq lazımdır? Yəni, buradakı KH-ı 250-dən 500-ə gətirmək üçün nə qədər su buxarlandırmaq lazımdır? Onda bu məsələni belə həll etmiş olaraq ki, KH-ı yəni doymuş hala 500-ə gətirmək üçün 500 bərabərdir. Demək ki, bizə su buxarlandı. Əvvəlki bizim məhlulun tərkibində 80 qram maddə var idi. 320 qram isə su var idi. Onda çıxarıq x su vurulsun 1000 həll etmiş olaraq. Buradan 500-lə 1000-i ixtisar edərik. Burada qalar 2.
Onda 80 vurursan 2, bərabər olar 320 çıxsın x-a. Burada 160 bərabərdir 320 çıxsın x. X-i də buradan alaraq 160. Deməli, bizə nə qədər su buxarlandırmaq lazımdır demiş olsa, alarıq 160. Cavabımız olacaqdır 160. Beləliklə, dəyərli izləyicilərimiz, sizinlə bugün məhullar mövzusu üzərində müqəti 9 izahlarını baxmış olduq və beləliklə dəyərli izləyicilərimiz növbəti videolarımızda və müqətilərimizdə görüşənə dək abunə olmağı və bəyənməyi unutmayın. Sağ olun.